Xırdalanda belə bir 3 mərtəbəli monolit betonlu, sənədi kubcalı həyət evimiz satışa çıxıb. Evimiz 2 sanitar qovşağı, 2 mətbəx, 5 otaq, 1 qarajdan ibarətdir. Evdə yekunlaşma işi gedir. Küçəsi də belə genişdir, asfaltdır. Çox yaxşı ərazidə yerləşir. Baxın, daxil olaq buradan qaraja. Yəni giriş ümumilikdə burdandır. Təmir tikinti işlərindən artıq qalan materiallar var, laminatdır, burada yığılıb üst-üstə, burada periladır, balyansdır. Döşəmə metlaqdır. Birinci mərtəbə istipoldur. İndi burada artıq qapılar zad yığılıb eləyib, bunlar götürülənəcək. Gördüyünüz kimi birinci mərtəbədə belə bir qaraj hissədir. İstipoldur, obşi birinci mərtəbə. Burada sanitar qovşağıdır, burada pilləkən hissədir, burada mətbəxdir, göstərəcəm indi. Bax belə. Burada mətbəx hissəmiz var belə böyük. Təxminən 6 metrənin 3 metr yarıma və belə bir belə deyək, bir 20 kvadratlıq mətbəx. Gördüyünüz artıq əşyalar hamısı yığışlanacaq. Buradan da bunları da vurun belə. Keçdik, burada yerləşir. Pilləkən hissədir ikinci mərtəbəyə qalxmaq üçün. Birinci mərtəbədə oldu mətbəx, qaraj və sanitar qovşağı. Qalxdıq ikinci mərtəbəyə. Burada da pilləkənin altı qarderobdur. İkinci mərtəbədə yerləşir iki otaq, mətbəx. Bax bu bizim dəhliz hissədir belə. Bir otaqdır, ikinci otaqdır, mətbəxdir. Buradan da yenə üçüncü mərtəbəyə. Bu otaqlarımızdan biridir. Bayaq qeyd elədiyim kimi artıq əşyalar var. Ustalar atıb çıxıb gediblər, götürəcək. Burada yerləşir iri bir qonaq otağı. Burada yerləşir mətbəximiz. İndi qalxdıq üçüncü mərtəbəyə. Burada da üç dənə geniş yataq otaqlarıdır, bir dənə də sanitar qovşağıdır. Bu bir otağımızdır, balkonu da var. İki dənə balkondan ibarətdir. Burada bir geniş otaqdır. Burada isə üçüncü yataq otağı. Burada yenə sanitar qovşağı. Ümumilikdə iki mətbəx, iki sanitar qovşağı, iki balkonu, 5 otağı, bir qarajı. Telefon nömrəmiz 055 843 61 43. Qiymət 107 min manat. Real alıcı ilə razılaşmaq olacaq. Həm WhatsApp-ımız var, həm də zəng gətirir həmən nömrəyə. Sağ olun.